Heydərçi Gənclər Təşkilatı Yasamal rayonu Heydər Əliyev mərkəzində Ulu Öndərin anadan olmasının 93-cü il dönümü və ilin yekununa həsr edilmiş tədbir keçirdi. Azərbaycanlıları Birliyinin üzvü Nalə xanım Mehdiyev. Hər birinizə xoş gəlmisiniz deyirəm. Qarabağ uğrunda şəhid olanları bir dəqiqəlik sükutla yad edir. İlk olaraq qeyd etməliyik ki, Heydərçi Gənclər Təşkilatının başlıca qayəsi Ulu Öndərin qurduğu dövlətin ideyasını gənclərə aşılamaq, onları vətənpərvərlik ruhunda böyütmək, Heydər Əliyev irsini təbliğ etməkdir. Bu istiqamətdə xeyli işlər görülmüşdür. Ayrı-ayrı məktəblərdə özətlər yaradılmışdır. Yeri gəlmişkən bildirməliyik ki, təşkilatın marşı, emblemi, özünə məxsus diplomları və digər həvəsləndirici vasitələri mövcuddur. Təşkilatımıza üzvlərin qəbulu 8 yaşından 25 yaşına dək yaş dövrünə əhatə edir. Keçirdiyimiz tədbirlər, müxtəlif müsabiqələr və yarışmalar sübut edir ki, biz doğru yoldayıq. Üzvlərimizin sayının 6000-dən keçməsi təsdiq edir ki, biz təşkilata qoşulanların sayını daha da artıracaq. Bu iş gördüyümüz işlərin ən yaxşı göstəricisidir. Mətbuat tərəfindən dəstəklənən Heydərçi Gənclər Təşkilatı bir sıra yeni layihələri imza atmışdır. Yay vaxtlarında şagirdlərin istirahətini təmin etmək, onların arasında müxtəlif kütləvi idman yarışları keçirmək əsas vəzifələrindəndir. Onların müstəqil həyata inteqrasiya etməsi üçün möhkəm zəmin yaratmaq, cəmiyyətə sağlam ruhlu, sağlam düşüncəli vətəndaşlar hazırlamaq təşkilatın əsas vəzifəsidir. Bugün burada fərqlənənlərə medalların, digər həvəsləndirici hədiyələrin verilməsi Heydərçi gənclərin təhsilinə və əməyinə verilən qiymətdir. Düşünürük ki, müharibə şəraitində yaşayan dövlətimiz üçün bu ən böyük mənəvi, siyasi, ideoloji dəstəkdir. Çünki güclü gənclik, güclü dövlət təminatlı gələcək deməkdir. Əminəm ki, məktəb müəllimləri, şagirdlərin valideynləri çox istəyirlər ki, övladları sülh və əminamanlıq şəraitində yaşasınlar. Amma bu da bir həqiqətdir ki, Ali Baş Komandan İlham Əliyevin və vətənimizin çağırışı ilə biz mənfur düşmənlərimizi yerində oturtmağa hazır olmalıyıq. Buna görə də gənclərimiz prezidentin və dövlətin ətrafında sıx birləşməlidirlər. Bugün burada hər medal, hər diplom alan yeniyetmə dərk etməlidir ki, verilən mükafatlar onların ilk addımlarına verilən ilk avansdır. Yəni, bu deməkdir ki, hər mükafatlandırılan gənc öz təhsili ilə, nümunəvi davranışı ilə, siyasi əqidəsi ilə etimalları doğrultmalıdır. Əminik ki, onlar vətənin çiçəklənməsi naminə, dövlətçiliyin sabahı naminə əlindən gələni əsirgəməyəcəklərdir. Əsl vətəndaş kimi böyüyəcəklər. Bu inamla da hamımıza uğurlar diləyirik. Təhsildə və əməkdə nailiyyətlər arzulayırıq. Hörmətli tədbir iştirakçıları, Gənc Heydərçilər Təşkilatı neçə ildir ki, uğurla fəaliyyət göstərməkdədir. Artıq üzvlərimizin sayı 6000-i keçib. İndi isə təşkilatın gördüyü işləri əks etdirən video çarxı təqdim edir.
pedagoji məktəbini əla qiymətlərlə bitirmişdir. Azərbaycan Respublikasının prezidenti seçkiləri haqqında Azərbaycan Respublikasının 15-ci maddəsini rəhbər tutaraq Heydər Əlizdəoğlu Əliyevi Azərbaycan Respublikasının prezidenti seçilməsini qərar almışdır.
Mələklər qoynunda imdada çatan, xalqın nicat yolun xalqı anladan, müqəddəs bu yolda təkcə can atan, ilahi qüvvədir Heydər Əliyev. Vətən xalq yolunda canından keçən, həyatda mənalı bir ömür sürən, hər bir addımında uzağı görən, gözüdür xalqının Heydər Əliyev. Çıxış üçün söz verilir 280 sayılı orta məktəbin direktoru Rövşən Qasımov. Gənc heydərçilər təşkilatının yaradılması ilə bağlı keçən illəri 171 illərdə tam okunu işləyərkən mənə məlumat verdi ki, belə bir təşkilat var. Mən qısa bir zaman ərzində həmin təşkilatla əməkdaşlıq edirəm. Çünki düşünürdüm ki, vaxtı kənd sovet dövründə də biz məktəblə, orta təhsil məktəblərində təhsil alarkən aktədirlər, yəni bu düşərgələr var idi və şagirdlərimizin çox sevinç doğrusu ilə həmin aktədirlər, yəni keçmə halları başlayırdı. Niyə görə də ölkəmizdə dönüş bir məktəbi olan bu dərbizin durmadan ölkəmizi kılıb yaradan olduğu şəxsiyyətin bir mərkəzi olmasında bunu öyrənməli bu məsələ doğrudan da bu işə zövq edədi və mən gənc heydərçilər təşkilatı ilə həmin o şagirdlərlə bağlı məsələləri yaxından həmin əlaçı şagirdlərin sənətləri toplandı və gənc heydərçilər təşkilatının sədri Nalib xanım Təmişdaşlarımızın olduqları məşqədə 134 nəfər şagird mənim təqiqatındadır. Gənc heydərçilər qismində çox yüksək səviyyədə böyük akt zalında onların təmtənəli şəkildəki mərasimi kesildi və təqdim etmə mərasimləri oldu və valideynlərin böyük qismində orada şikayət edildi. Mən deyərim ki, məşqədin akt zalında 500 nəfər edilir. Valideynlər tamamilə doldu, qayətlik olanlar da var idi və Azərbaycan Respublikasının yəni emirliyası altında hər bir şagirdə Heydər Əliyevin ulduzu və fəxri fərmanlar tərtib olundu və böyük sevinclə qarşılandı. Mən düşünürdüm ki, kadrlarda da o məktəblərin xronikası gedər və yəni xronikanı da saxlamaq daha yaxşı olardı bütün məktəblər üçün bunu demək istəyirlər. Və bu illərdə mən indi hal-hazırda çalışdığım 280 nömrəli məktəbdə elə tədris ilinin əvvəlindən gənc heyətçilər təşkilatı ilə mənə əməkdaşlıq edirəm və hal-hazırda da növbəti həftəsinin, birinci gün həftəsinin planlaşdırmışıq ki, yenidən, yəni həmin təhsil müəssisəsində də gənc heyətçilər qismində bir qrup şagirdlərimizi görək və bilirəm ki, yüzə yaxın şagird yenidə həmin gənc heyətçilər təşkilatına müşk olacaqlar. Və bu növbəyi nəzərdən bu təşkilatın yaradılmasını və təşkilatın yaradılmasını düşünən insanlara öz təşəkkürümü bildirirəm və uşaqlarımızın belə bir ruhda tərbiyə alması, görülməsi və ölkəmizin rəhbər olan şəxslərin kimliyini bilmələri. Əlbəttə ki, mən bir misal üçün bir deyil deyilmək istəyirəm ki, Sovet dövründə biz məhsil alarkən Lenin baba yolunda deyirdik. Amma bilmələri öz doğma, qanı bizdən olan, yəni doğma Azərbaycanlımız, bu öndərimizin belə tərənnüm olunması bəlkə də bir qədər də əvvəlki illərdən lazım idi. Əlbəttə, görüşlərimizlə ixtikar var. Yəni, valideynlər də bu təşkilatın işlərini qəbul etmiş olurlar və bu işlə mən sizə burada hazırlayıram. Gələcəkdə də sizin işlərinizin belə görüş şəkildə bütün mütəssil məktəblərinin öz kursu ilə hazır olmasını belə hazırlayıram. Sağ olun, çox sağ olun. Nəzərinizə çatdırırıq ki, bu il məktəblərdə ulu öndərin keçdiyi ömür yolunun üstündə inşa müsabiqəsi keçirilir. Həmin müsabiqədə öz inşası ilə fərqlənir. Birinci yerin sahibi Hüseynov Ümid Şövqü oldu. Bu
Onun mükafatı ve fəxri diplomları təltif olunur. Əziz qonaqlar, Heydərçi gənclər arasında nümunəvi idmançılar, bədii yaradıcılıqla məşğul olanlar, incəsənətə meyilli yeniyetmə və gənclər az deyil. Bu sahələrdə uğur qazanmış gənclər diqqətdən kənarda qalmamış, onlar layiqincə dəyərləndirilmişdilər. Mehdiyev Səid Elsəvər oğlunu və onu mükafatlandırmaq üçün Azərbaycan Milli Yığma Komandası və Qələbə Futbol Klubunun sevimli və yaraşıqlı futbolçusu Ruslan Abışov səhnəyə gəlir. Sağ olun ki, davet elədiniz. Belə bir tədbirdə mən də iştirak edəyim, məmnunam. İnşallah buradakı şagirdlərə sözüm olsun ki, gələcəkdə də ki, Azərbaycanda layiqli, ölkəmizə layiqli yerdən gənclər olurlar inşallah. Sağ olun, dəvət edirəm. Ruslan Abışova öz minnətdarlığımızı bildirir və ona öz hədiyyəmizi təqdim edir. Biz də Ruslan Abışova çox təşəkkürümüzü bilirik. Gəldi qardaşımız, əziyyət çəkdi, iştirak elədi gözəl tədbirimizdə. Uşaqlara dərindən dəstək olduğu üçün onun Heydərçi Gənclər Təşkilatı tərəfindən hədiyyəmizi təqdim edirik. Xoş gəldiniz. İndi isə söz 397 nömrəli məktəbin direktoru Fazil Məmmədova. Əziz balalar, hörmətli müəllimlər, Məsnəlilə xanım. Heydərçi Gənclərin bugün burada bu sevgisi üçün dərkuları görürük. Eyvizyonanda məktəbin şəhətləri görürük. İnsan tərək doğrudan da bu uşaqlara bu adla müraciət etmək bir fəxarət verir. Yəqin ki, məktəblərdə şahidlərin bir-birinə ki, bəhsim sayəsində daha yaxşı oxumaları, daha yaxşı dövlət tərəqim etmələri, gəlisikə ali məktəblərə qəbul olmaları və öz məktəblərini təmsil etmələri üçün bir simdir. Bu təşkilatın yaranması hansı zərurətdən doğur? Bu təşkilatın fəaliyyət planı, bu təşkilatın deyək ki, perspektiv fəaliyyət planları və s. Bunlar yəqin ki, təşkilatın özünün öz iş planında göstərilir və bu zərurətdən yaranması mən ümumiyyətlə bu əməkdaşlıq sayəsində eyni zamanda bu təşkilata vaxtı ilə keçmiş komsomol işçisi olduğuma görə, yəni ki, öz tövsiyələrimə görürüm ki, yəni ki, bu təşkilat hansı formada fəaliyyət göstərsə daha yaxdırlar. Mən elə gəlir ki, bu respublika səviyyəli gənc heydərçilər və yaxud da heydərçi gənclər təşkilatının yaş həddi bir qədər məhdudlaşdırılıb. İkinci bir etapda deyək ki, onların ya 8 və 25 yaş həddi arasında olan qurumlar arasında deyək ki, o fəaliyyət dairələrində müxtəliflik yaranmış olur. Mən öz tövsiyələrimi deyirəm ki, yəni ki, bundan istifadə edirlər. Yəni məktəbdə olan heydərçi gənclər təşkilatına 8 yaş arası olsaydı daha güzel olar ki, məktəblərini əhatə eləmiş olsun. Və bu respublikanın bütün ümumi təhsil məktəblərini təmsil etsə, bu daha geniş bir təşkilat şəklində və eyni zamanda respublikada qeydiyyatdan keçib və deyək, dövlət bir qurumu şəklində bu fəaliyyət göstərsə, mənə deyək ki, daha yaxşı olar. Ona görə də mən bu təşkilata fəaliyyətində uğurlar arzu edirəm və bu gənc balalarımıza arzu edirəm ki, gün o gün olsun ki, sizin əlinizdəki o biletlə zaman gəlsin ki, universitetə qəbul olasınız, universiteti bitirib, eyni zamanda gənclər təşkilatının bir nümayəndə sizin respublikada təmsil edəsiniz. Azərbaycan hər yerdə bayrağını uca qaldırasınız. Bir daha təbrik edirəm. Sağ olun. Azərbaycanlı üçün sevilən balalar böyük heydərin yolunun davamçılarıdır. Mən buna görə hörmətli Nailə xanıma, Sara xanıma minnətdarlıq edirəm ki, bəli, Azərbaycanımız bir ideya ətrafında yaşayır. Böyük heydər Əliyev ideyası ətrafında. Və bu böyüyən gənc nəsillər,
Heydərçi gənclər gələcəkdə həyatda Heydər Əliyev olmaq mümkün deyil. Çünki elə böyük şəxsiyyətlər əsrlərdə bir dəfə dirilməyə gəlirlər. Amma hər birimiz Heydər Əliyev kimi xalqımızı seçsək, xalqımıza xeyir gəlmək istəsək, oxuduğumuz məktəbdə gözəl olsa, işlədiyimiz sahədə gözəl işləsək, həqiqətən bizim Azərbaycanımız çox böyük uğurları imza edəcək. Bugün Heydər Əliyev yolunun layiqli davamçısı, hörmətli prezidentimiz İlham Əliyev cənabları Respublikamızı inkişaf edəcək. Bu inkişafa kömək etmək üçün ağıllı başlar lazımdır. Həmin ağıllı başlar isə bizim ağıllı, gözəl siz şagirdlərimiz olacaqdır. Necə ki, indiyətən gözəl Azərbaycanlılar yetişib, indi də gözəl heydərçi Azərbaycanlılar yetişəcək və o ideyanın ətrafında birləşərək yetişəcək. O ideyanın ətrafında hamımız birləşəcək, deməli bizim gələcəyimiz çox gözəl olacaq. Nailə xanım, sizə minnətdarlığımı bildirirəm. Çox gözəl bir iş görmüşsünüz. Mən bir ziyalı olaraq sizin qarşınızda baş əyirəm ki, bizi onsuz da hamımız Heydər Əliyev ideyası ətrafında birləşirdik. Amma gəncləri körpəlikdən o ideyanın ətrafında birləşdirmək də mən bir məktəb rəhbəri kimi Sara xanıma da özləri minnətdarım. Çünki bizim məktəbə əvvəlcə Sara xanım müraciət eləmişdi. Sizə də öz minnətdarım, sizin bütün işçilərə də bizim hamımızın borcu Heydər Əliyev ideyası ətrafında birləşməkdir. Və bu ideya ilə böyüyən gənc, onsuz da uşaqlarımız bilir ki, bizə milli liderimiz hansı böyük işləri görürdü. Amma o ideya ilə böyüyə-böyüyə, onu oxşamağa çalışa-çalışa, böyüsək biz daha böyük uğurlar elə atacaq. Bir daha sizə minnətdarım. Sağ olun. Nəzərinizə çatdırırıq ki, bu il məktəblərdə Ulu Öndərin keçdiyi ömür yolu mövzusunda inşa müsabiqəsi keçirilmiş. Həmin müsabiqədə öz inşası ilə fərqlənən birinci yerin sahibi Hüseynov Ümid Şövqoğlu kul mükafatı və fəxri diploma təltif olunur. Təbrik edirəm. Bu fəxri fərman. Bu da 50 manat kul mükafatı. Hörmətli tədbir iştirakçılar, indi hamının səbirsizliklə gözlədiyi an yetişdi. Heydərçi gənclərin fəalları, yaxşıların yaxşısı olan şagirdlərə gümüş medal verilmə anı çatdı. Medallar təqdim etmək üçün təşkilatımızın ilk gümüş medalçılarından səhnə edərik. 6-cı sinfə əla qiymətlərlə başa vurduğuna görə Bakı şəhəri Sabunçu rayonu İlqar Əliyev adına 96 sayılı tam orta məktəbin 6 A sinif şagirdi Əliyev və Alina Fazil qızı. Təhsil mərkəzinin 5-ci sinif şagirdi Hüseynzadə Cahangir Nəsiroğlu Heydərçi Gənclər Təşkilatının Gümüş Ulduz döyüş nişanı və fəxri diplom ilə təltif olunur. Cahangir Nəsir, Hüseynzadə Cahangir Nəsiroğlu. Təbrik edirəm. Bakı şəhəri Nəsimir rayonu Yusif Mirzəyev adına 44 saylı tam orta məktəbin 6 A şagirdi Şirinova Fatimə Zahar qızı. Bakı şəhəri Suraxanı rayonu 89 saylı tam orta məktəbin 7-ci sinif şagirdi Əlizadə Fidan Rauf qızı. Bakı şəhəri Xəzər rayonu 181 saylı tam orta məktəbin 7 A şagirdi. Allah Verdiyev Rəqail Fəzail oğlu, Heydərçi Gənclər Təşkilatının Gümüş Ulduz döyüş nişanı və fəxri diplomu. Bakı şəhəri Binəqədi rayonu Er Əliyev adına 297 saylı tam orta məktəbin 6 A şagirdi, Qədimli Nəzrin Əhliman qızı.
Bakı şəhəri Nəsimi rayonu Nərmin Axundov adına bir saylı Namiq Axundov adına bir saylı tam orta məktəbin 6A şagirdi İbrahimov Eldar İlqarov. Bakı şəhəri Suraxanı rayonu Səməd Abdullayev adına 290 saylı tam orta məktəbin 7B sinif şagirdi Süleymanova Zeynəb Elşan qızı. Bakı şəhəri Pirallahı qəsəbəsi 186 saylı tam orta məktəbin 7A şagirdi Əsgərzadə Ayxan Niyazov. Bakı şəhəri Sabunçu rayonu 215 saylı tam orta məktəbin 6A şagirdi Bəkirova Reyhan Məmməd qızı. Əhmədov adına 101 saylı tam orta məktəbin 7A sinif şagirdi Mirzəyev Nicar Nazim qızı. 88 saylı Köçün tam orta məktəbin 6-cı sinif şagirdi Məmmədova Sevinç Fariz qızı. Bakı şəhəri Sabunçu rayonu Telman İskəndərov adına 142 saylı tam orta məktəbin 6A şagirdi 6A sinif şagirdi Hüseynov Hüseynağa İsmailov. Bakı şəhəri Pirallahı qəsəbəsi 168 saylı tam orta məktəbin 7A sinif şagirdi Yusifova Lamiyə İtibar qızı. Bakı şəhəri Nizami rayonu Kamil Əyibov adına 12 saylı tam orta məktəbin 6Z sinif şagirdi Abbasova Fərdə Hüseyn qızı. Bakı şəhəri Xəzər rayonu Gözəlov adına 124 saylı tam orta məktəbin 6B sinif şagirdi Rızayeva Otir Tarida Yatan qızı. Valideynlər biraz çıxsın şölə ki biz uşaqlar. Bakı şəhər Xəzər rayonu 181 saylı tam orta məktəbin 7A sinif şagirdi Mirzəliyeva Pərvin Əfsanə Əfsar qızı. Bakı şəhər Binəqədi rayonu Əli Şıxlinski adına 135 saylı tam orta məktəbin 7B sinif şagirdi Muradova Rövşən Rauf. Bakı şəhər Xətai rayonu Ayaz Məhərrəmov adına 95 saylı tam orta məktəbin 6A sinif şagirdi Əsgərov Nihat Füqarov. Bakı şəhər Pirallahı qəsəbəsi 168 saylı tam orta məktəbin 7B sinif şagirdi Zavadzadə Əli Zavad Kəranov. Bakı şəhər Yasamal rayonu Eldar Məmmədov adına 21 saylı tam orta məktəbin 7C sinif şagirdi Zəfəri Fatimə Şirin. Ağdam rayon 88 saylı Köçün tam orta məktəbin 7-ci sinif şagirdi Nəbiyə Vahuma Yeşan. Kızım təbrik edirəm səndə. Gün o gün olsun, kızım medal olsun. Şəki şəhəri Çeşməli kənd tam orta məktəbin 7-ci sinif şagirdi Yariyə Vehtiram Mehmanov. Bakı şəhər Nəsimi rayonu Axundov adına bir saylı tam orta məktəbin 6B sinif şagirdi Feyzullayev Murad Elşad. Qəhrəman Həbibullu Eynəloğlu Hüseynov adına 82 saylı tam orta məktəb Hüseyin 6A sinif şagirdi Abdullayev Bəxtiyar Namzov. 263 saylı tam orta məktəbin 6 sinif şagirdi Məmmədli Səmandar Elxan. Bakı şəhəri Sabunçu rayonu 215 saylı tam orta məktəbin 7A sinif şagirdi Əliyevə Fatimə Əliyev. Paşa Nəzərov adına 60 saylı tam orta məktəbin 6D sinif şagirdi Məmmədova Nicar Elçin. Firuz Bayramov adına 22
saylı tam orta məktəbin 7 əl sinif şagirdi Xıdırov Ləman qəhrəmandır. Ləman təbrik edirəm sənə də gün o gün olsun qızıl medalın. Ləman səni də təbrik edirəm qızım gün o gün olsun qızıl medalın. Söz verilir 320 saylı məktəbin direktoruna. 150 nəfər bir dəfə qəbul elədik uşaqları. Bu gün də bir gün nəfərin sənədlərini gətirmişəm. Mən həqiqətən də istəyirəm, direktor yoldaşlarım dediyi kimi alqışlayıram. Oradan da Sovet dövründə yaşamış insanları, o dövrdə oktyabriyyat da arizdir, komsomol var idi, uşaqlar həvəslə qəbul olurdular. İndi də elədir. 150 nəfər keçirmişik, üstündən bir 3 ay keçib, həvəslə valideynlər gəlir, bizim uşaqlar niyə qəbul eləmir? Onda mənə demişdilər, yalnız əlaçılar. İndi isə bütün hamısı qəbul olunur. İndi bunu da başlamışıq. Mən belə başa düşürəm ki, doğrudan da bütün məktəblərdə bu iş təşkil olunmalıdır. Ulu öndərin adımla bağlı olan bir işdir. Şagirdlər indidən vətənpərvərlik uğrunda tərbiyə olunmalıdır. Hamımızın bu işə çox böyük hörmət qayğı ilə yanaşırıq. Mən bir daha alqışlayıram. Bu işi təşkil eləyən Nailə xanım da Sara bəyəm xanımdır və bir tövsiyəm var. 60 nömrəli məktəb, məktəbin direktor müavini Aytən Kibləliyeva. Buyurun. 35 saylı orta məktəbin psixologu Əkbərova Nahidə. Ay, təbrik edirəm sənə. 101 saylı orta məktəbin şah biliyi rəhbəri Yaxşıyeva Sevinç. 142 saylı orta məktəbin uşaq biliyi rəhbəri Ağayeva Mehriban. 30 saylı orta məktəbin direktoru Məmmədova Səkinə Mirfərəsidir. 297 saylı tam orta məktəbin direktoru Məmmədov Fazil Musaoğlu. Fazil müəllim, təbrik edirəm sizə. Siz bizə çox köməkli etdiyinizə görə. Sizə həm də Heydər Əliyevin imzasını. Təşəkkür. 239 sayı tam orta məktəbin uşaq biliyi rəhbəri Məhərrəmova İlnur. 22 sayı tam orta məktəbin uşaq biliyi rəhbəri Qasımova Aynur. Təbrik edirəm. Çox sağ olun. Direktor Mavini Bayramov Yılnur. 215 sayı tam orta məktəbin uşaq birliyi rəhbəri Kiriyevə Ramilə. 284 sayı tam orta məktəbin təşkilatçı müavini Rüstəmova Gülnara. 280 sayı məktəbin direktoru Qasımov Rövşən. Teşekkür ediyorum. Ben bu addan bana verilmesine göre, bu adda göre, bana hediye verilmesine göre minnettarım ve çok büyük şeref. Hayatımda aldığım en değerli hediye. Minnettarım size. Çok sağ olun. 297 sayı tam orta məktəbin kumkumatçı muavini Əliyeva Pervin. 12 nömrəli məktəbin iqtisadi sinif rəhbəri Əhmədli Aydan. Məktəbin tərbiyə işləri direktor müavini İsmailova Ezeliya. 290 nömrəli tam orta məktəbin şəhər biliyi rəhbəri Kərimova Nərmin. 1 nömrəli tam orta məktəbin riyaziyyat müəllimi İbrahimova Afət. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. 27 nömrəli tam orta məktəbin direktoru Ramazanova Cəmilə Hatalıqdır. 320 nömrəli tam orta məktəbin direktoru Cəfərov Namiq Şəhqalıqdır. Təbrik edirəm.
çok sağ olun. Bize yakından köməklik göstərdik. Bu da Heydər Əliyev imzası. Təbii, təşkilatçı Mavin Yusufova Zöhrə. Sağ olun. 30 saat tam orta bir məktəbin şah birliği rəhbəri Muxtarova Sevinç. Sizin kızıl medal mükafatına layık olasınız. Ben de onu size teslim ediyorum. Sağ olun.